Hər vaxtınız xeyir olsun. Ayırbı ulduzun bütün izləyicilərini salamlayıram. Sosial şəbəkələr yerli və dünya ulduzlarının sayəsində həmişə dinamik və rəngarəng olur. Çalçağır yaradan məşhurların virtual həyatından seçdiyimiz maraqlı və əyləncəli görüntüləri indi sizə təqdim edirik. Odur ki, tamaşaçılarımızı çox gözlətmədən başlayaq. İnsanın hətta gözlərinə belə inana bilməyəcəyi min cür çılğınlıq görmüşdük, ancaq bu qədər qəribəsinin şahidi olmamışdıq. Argentinalı model Candela Ruggeri'nin balıq vannası üçün tərəddüd içərisində olması ağlımıza ancaq bir fikri gətirdi. Könlü balıq istəyənin ayaqları suda gərək. Gənclik, gözəllik gəldi gedərdi. Ancaq gərək gəncliyini də elə yaşayasan ki, eh o günlər deməyə xatirən olsun. Təqdim edəcəyimiz fotoların sahibləri də elə bu minvalla həyatlarını yaşayanlardır. Braziliyalı model Sissi Fashion, Portugaliyalı model Daniel Chaves, Avstraliyalı model Tammy Hembrow, Britaniyalı model Sophie D, Yeni Zelandiyalı model Rosanna Arkley, Avstraliyalı model Chekwai Rabi, Amerikalı model Lauren Drain və Braziliyalı model Giselle Oliveira gələcəyi yaşayan simalardır. Həmkarım Xəyalə İntiqam şou-biznes əhlini şou-məkan vasitəsilə o qədər qara-baqara izləyib ki, artıq yorulub bir az dincəlmək qərarına gəlib. Dincəlmək yaxşıdır. İnsan istirahət edəndən sonra yelkənləri qaldırıb tam sürət irəliyə bilir. Daniela Britney fanatlarını adrenalin şokuna salan konsertlərdən, ehtiraslı pozları ilə başda ağıl qoymayan kliplərindən müvəqqəti də olsa uzaqlaşmaq istəyib deyəsən. Ancaq özünə konsert verdiyini düşünən Muğanninin ifasının sonunda yəqin gürültülü alqışlar olmayacaq.